Şəhid ana və atalar, əzlərinizdən öpürük. Əllərinizdən öpülməyə layiq olansınız ki, belə evladlar yetişdirdiniz, belə evladlar tərbiyətdiniz. Onlar bütün xalqın başına uca etdilər və şəhid oldular qanları bahasına. Allah höcrə onlara şəhidliyi qismət elədi. Çünki bu Allahın seçimidir və qiyamət günü peyğəmbərimiz sallallahu əleyhi və səlləm yanında görüşənə qədər həm dua etməli, həm səbirli olmalıyıq. Çünki Allah höcr onlara bu dünyəyə qayıtmaq istəyirsə də qaydmazlar. Çünki ən gözəl məqamı Allah onlara nəyin nəsib edir. Və istəyirlər ki, digər insanlar da onlara məqamına çattsın. Amma bu Allahın seçimidir. Və yəni, yeganə bir şey idi ki, baxın peyğəmbərimiz buyurur ki, sid qürəyinə Allahda şəhid olmağı istəyir. Hətta yatağınıza ölsəniz belə Allah sizə o məqama yetişdirər. Baxın nə qədər insan. Deyin ki, bütün türk dünyası sevinç içisində. Yəni onlara sadəcə dua edən Azərbaycan xalqı deyil, bütün türk dünyası. Bütün dünyada Yəni bütün dünyada müsəlmanların sevinci, hər kəs sevindi. Bütün dünya müsəlmanları bu qəhrəmanlığa görə. Çünki nəyə görə? O torpaqlarımız azad edildi düşməndən. Ona görə də biz onlar üçün dua edirik. Allah qəni-qəni rəhmətinsə şəhidlərimizə. Allah qorusun qazılarımızı. Allah qorusun ordumuzu. Bu gözəl vətənimizi uca Allah qorusun rəhbərimizi İlham Əliyev cənablarını. Həmçinin ordumuz Allah qorusun, əminamanlığımız, müstəqilliyimiz daimi olsun. Allah sə bu gözəl vətənimiz qorusun. Düşmənlər havadallarını məhv etləsin. Onların hilələri hər zaman bu gözəl vətənimizdən muzaq edəsin. Əmin amanlığımız, müstəqilliyimiz daimi olsun. Amin.